Salam hanım. Müdür otağında. Müdür otağında ne? Yani müdür hal-hazırda otağında ne? Beni. Olar ki etim yanına. Olar ki içim yanına ne? Yani olar müdürün yanına keçim. Olar müdürün yanına keçim ne? Aydındır. Buyurunuz. Bu ne? Şokolat. Mene? Yok, mene. Olar mene yiyeyim? Olar. Olar ne? Alo. Seva, mene ak farfor kruşkamda kara tünt 4 manat 50 qəpik qiyməti olan kofe, içinə 3 qaşıq şəkər tozu və üstünə slivka qatıb, xahiş edirəm gətir öz otağıma. Otağım sənlə üzbəüz olan qapıdır. Qapıdan keçirsən, qoyursan həmin o kofeni mənim qara stolumun üstünə və üzlü fırladıb sakitcə otaqdan çıxırsan. Siz kimsiniz?